Daha bir həkim uğursuz oğurlanmağa cəhd zamanı qətl edilib. Həkimlər nisbətən yüksək maaş aldıqları üçün hücuma məruz qalır. 2020-ci ildə sahilyanı ərazilərdə narkotik alveri ilə məşğul olan dəstələrin zorakılıq davasından bəri Ekvadorda öldürülən 19 mindən çox insandan biri də Dr. Steven Aquargiller olub. Narkotik alveri ilə məşğul olan silahlı dəstə ölkədə gəliri yaxşı olan insanları uğurlayıb, onlara işgəncə verir, pul müqabilində ailələrə qaytarır. Ekvador Səhiyyə Departamentinin göndərişi ilə kənd yerlərində tələb olunan iş ilini başa vuran həkimlər ayda $986 qazanır ki, bu da kəndlilərin adi gəlirindən təxminən 3 dəfə çoxdur. Kənd Səhiyyə Mütəxəssisləri Federasiyası bildirib ki, 2024-cü ildə həkimlərin cinayətkarlar tərəfindən pul qoparmaq üçün hədələməsi ilə bağlı 760-dan çox məlumat daxil olub. Səhiyyə və Daxili İşlər Nazirlikləri deyir ki, onlar prioritet sağlamlıq mərkəzlərində daimi polis varlığı yaratmaq və ucqar ərazilərdə işləyən həkimləri müşahidə etmək üçün polis nəzarətini gücləndirməyi planlayır. Ekvador Həkimlər Federasiyasının prezidenti Dr. Wilson Tenorio isə deyir ki, qəsb qorxusu artıq Ekvadorda tibb işçilərinin kütləvi istefasına ya da ölkəni tərk etməyə məcbur edir.